İmâm Şəhr Qəbristanlığındakı 18 şəhidin məzarı Yasamal rayonundakı Şəhidlər xiyabanına köçürülüb. Məzar yerinin dəyişdirilməsi ilə bağlı şəhid ailələrinin müraciətləri onların iştiraki ilə ətraflı araşdırılıb. Yaranmış problemin optimal həll yolu müəyyən edilib. Məlumatə görə, məsələ ilə bağlı yekun qərarın qəbul edilməsi vaxtının uzanması bir neçə şəhid ailəsinin məzarların yerinin dəyişdirilməsi istəyi, əksər hissənin isə həmin qəbristanlıqda qalmasına razı olması ilə bağlıdır. Yanvarın 30-unda isə rəsmi qurumların şəhid ailələri ilə bir daha görüş keçirilib. Onların qəbir yerlərinin dəyişdirilməsi ilə bağlı ümumi istəy nəzərə alınmıb və müvafiq qərar qəbul edilib. Bundan sonra Ümumşəhər qəbristanlığında dəfn olunmuş 18 vətən müharibəsi şəhidinin məzarının 2-ci Şəhidlər xiyabanına köçürülməsi qərarına alınıb. Məzarların köçürülməsi prosesi din xadimlərinin və şəhidlərin yaxınlarının iştirakı ilə icra edilib. Məlumatə görə, məzarlar açılarkən şəhidlərin ailə üzvləri və yaxınları, rəsmi şəxslər də iştirak edib və məzarların daxilində hər hansı suaxıntısı və sızıntısı müşahidə edilməyib.